Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV-nin efirində saat 23-ə olan xəbər buraxılışını təqdim edirik. Studiyada Yelmar Məmmədidir. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq, daha sonra təfərrüatla davam edəcəyik. Separatçılar Paşinyanı devirmək istəyir. Başnazir Xankəndi ermənilərinin gizli planlarını ifşa etdi. Rusiyada terror aktı törətməyə hazırlaşan silahlılar məhv edildi. Milli Antiterror Komitəsi antiterror əməliyyatının detallarını açıqladı. Vaxtı da bizə söz verdilər ki, artıq 3-4 aya, 5 aya biz sizə kupça verəcəyik. Artıq 5 ildir, yəni kupça yoxdur. Korporativi ilə vətəndaşlar üz-üzə, sakinlər niyə çıxarış ala bilmir? İndi isə daha ətraflı. Ermənistanın Qazağın işğal altında olan 4 kəndini Azərbaycana qaytarmasından bağlı yayılan söhbətlər hələ də söz olaraq qalır. Ölkə müxalifəti bir yana, hökumətin özündə də bu barədə yekdil fikir yoxdur. Paşinyan başqa bir söz deyir, parlament sədri və təhlükəsizlik şurasının katibi isə tamam başqa. Rəsmi Bakının isə mövqeyi qətidir. İşğal altında olan 8 kənd geri qaytarılmadan sərhədlərin delimitasiyası barədə heç bir razılıq əldə etmək mümkün olmayacaq. Qazağın işğal altında qalan kəndləri ilə bağlı Ermənistan tərəfinin qeyri-müəyyənliyi davam edir. Ölkə müxalifəti bir yana, hökumətin özündə də bu barədə yekdil fikir yoxdur. Bununla yanaşı, Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan anklavlarla bağlı müzakirələrin getmədiyini deyib. Ümumiyyətlə, Qriqoryan kəndlərlə bağlı vəziyyəti qəlizləşdirəcək mövqe sərgiləyir. Parlamentin sədri Alen Simonyan bildirib ki, bu kəndlər Azərbaycana məxsusdur və mütləq təhvil verilməlidir. Onun sözlərinə görə, Ermənistan xəritəsində elə kəndlər yoxdur. Başnazir Nikol Paşinyan isə ümumiyyətlə Azərbaycana qaytarılmalı olan 8 deyil 4 kəndin adını çəkir. Erməni başnazir qeyd edib ki, anklavda olmayan 4 kəndə dair heç bir iddiaları yoxdur və qaytarmağa hazırdılar. O, anklavda olmayan 4 kənddən danışır, ancaq Qazağın digər 3 və Naxçıvanın Kərki kəndi barədə heç nə demir. Ancaq rəsmi Bakının mövqeyi konkretdir. Bu kəndlər verilmədən sərhədlərin delimitasiyası barədə heç bir razılıq əldə eləmək mümkün olmayacaq. Deməli, həm də sülh müqaviləsi ilə bağlı məsələ öz həllini tapa bilməyəcək. Kəndlər məsələsi hazırda Ermənistanın daxili siyasətində əsas müzakirə mövzusudur. Əlinə hər fürsət düşdükcə bölgəni qarışdırmağa çalışan Fransa da məsələ ilə bağlı sakit qalmaq istəmir. Bir neçə gün əvvəl Fransanın bu ölkədəki səfiri Olivier Decatini bir qrup Fransalı deputatla birgə Ermənistan-Azərbaycan sərhədinə baş çəkərək təxribatçı açıqlamalar verib. Səfirin bu addımı sərhədlərin delimitasiyası prosesini ciddi təhlükə altına qoyur. Rəsmi Parisin bölgədə sülh istəmədiyi aydındır, lakin Emmanuel Macronun Cənubi Qafqazda nə axtardığını səfir və deputatların sərhəddəki Zod Qızıl Mədəninə səfərindən anlamaq mümkündür. Əslində, bu təəssübkeşliyin arxasında dayanan əsas səbəb məhz qızıl və sərvət hərisliyidi. Lakin Ermənistan və onun havadarları anlamalıdırlar ki, Azərbaycanın səbrinin də bir həddi var. Kəndlər sülh danışıqları çərçivəsində qaytarılmazsa, beynəlxalq hüququn qazandırdığı imkanlardan istifadə eləmək lazım gələcək. Çünki bir qarış torpağımızın belə tapdaq altında qalmasına imkan verməyəcəyimizi artıq bütün dünya bilir. Ermənistanda siyasi gündəmlə yanaşı daxili gərginlik də artıq bir qəddə çatıb. Hətta başnaziri devirməyə belə hazırlaşanlar var. Bu açıqlama ilə Paşinyan özü çıxış edib. Onun sözlərinə görə, Xankəndidən İrəvana gedən separatçılar ölkədə çevrilişə hazırlaşır. Ermənistan daxilində vəziyyət getdikcə pisləşir. Ölkənin başnaziri Nikol Paşinyan mətbuata müsahibəsində Xankəndidən İrəvana gedən separatçıların Ermənistanda çevrilişə hazırlaşdıqlarını bildirib. Başnazir bununla bağlı əllərində kifayət qədər faktların olduğunu açıqlayıb. Bu isə Qarabağdakı keçmiş qondarma rejimin lideri Samvel Şahramanyanın və onun dəstəsinin həbs təhlükəsi ilə üz-üzə olduğunu göstərir. Separatçılar və Paşinyan hökuməti arasındakı dava yeni deyil. Şahramanyanın İrəvanda avtomobil korteji ilə gəzməsi, öz ofisində ictimaiyyət nümayəndələri və müxalifətlə gizli görüşlər keçirməsi hökumətin diqqətindən yayınmayıb. Münasibətlərin qırılma nöqtəsi isə Qərbdən Qarabağ ermənilərinə göndərilən pulların bölüşdürülməsi zamanı yaşanıb. Separatçılar deyirlər ki, həmin pulları Ermənistan hakimiyyəti mənimsəyir. Hökumət isə bu iddiaları rədd edir və pulların Qarabağdan gedənlərin sosial problemləri üçün xərcləndiyini bildirir. Aprelin 5-i baş tutan Brüssel görüşündə Qarabağ erməniləri üçün maliyyə vəsaitinin ayrılması Şahramanyan və dəstəsini hərəkətə keçirib. Onlar Paşinyan hökumətindən həmin vəsaitin özünü
özlərinə verilməsini tələb edərək, Qarabağ ermənilərinin problemləri ilə özlərinin məşğul olacağını bildirirlər. Ancaq bu tələb Paşinyan üçün təhlükəli görünür. Separatçıların hüquqi olaraq heç bir səlahiyyət daşımadıqlarını, Ermənistanda yalnız bir qanuni hökumətin mövcud olduğunu xatırladan Paşinyanı narahat edən məqam əslində başqadır. O, separatçıların həmin vəsaitdən hökumətə qarşı istifadə edəcəklərindən qorxur. Paşinyan yaxşı bilir ki, Qarabağ ermənilərinin taleyi nə Şahramanyanı, nə də digərlərini maraqlandırır. Onların niyyəti Ermənistanda mövqə qazanmaqdır. Çünki Qarabağla bağlı xəyallarının artıq puç olduğunu bilirlər. Əslində Samvel Şahramanyan qondarma rejimin sonuncu lideri olsa da zəif fiqurdu. Paşinyan üçün hazırda İrəvanda olan separatçılar arasında ən təhlükəlisi Samvel Babayan və Vitali Balasanyandır. Babayan olduqca hiləgər şəxsdir. Özünün təhlükəsizliyini təmin etmək və həbsdən sığortalanmaq üçün ara sıra Paşinyan hökumətini tərifləyən bəyanatlar verir. O, erməni cəmiyyətinə özünü ictimai xadim kimi sırmağa çalışır. Müxtəlif hadisələrlə bağlı tez-tez mətbuata açıqlamalar verir. Vitali Balasanyan isə İrəvana köçdükdən sonra sakitliyini qoruyub saxlayır. Ancaq erməni mətbuatı onun bəzi toplantılara qatıldığı və Qarabağdan olan erməni hərbiçilərlə görüşlər keçirdiyi barədə məlumatlar dərc edib. Maraqlıdır ki, son zamanlar Paşinyana yaxın media qurumları Balasanyanı həvəslə tənqid edirlər. Bir müddət öncə isə Ermənistan Milli Təhlükəsizlik Xidməti onu ifadə verməyə çağırmışdı. Təbii ki, Paşinyan əleyhinə mübarizədə separatçılar tək deyillər. Keçmiş prezidentlər Robert Koçaryan və Serj Sarkisyan da son zamanlar hakimiyyətə qarşı fəallaşıb. Onların ən sadiq adamlarından olan keçmiş xarici işlər naziri Vardan Oskanyan isə Qarabağ erməniləri ilə bağlı təşkilat quraraq Avropa və Amerika Birləşmiş Ştatlarından qrantlar dilənir. Əslində toplanan bu vəsaitin sonda hansı istiqamətə xərclənəcəyini təsəvvür etmək çətin deyil. Burada məqsəd heç də Qarabağ ermənilərinin sosial rifahını yaxşılaşdırmaq deyil. Paşinyanı devirmək üçün dəstək axtarışıdır. Çevriliş üçün isə güclü maliyyəyə ehtiyac var. Rusiyada daha bir terrora cəhdin qarşısı alınıb. Bu barədə ölkənin Milli Antiterror Komitəsi məlumat yayıb. Xəbəri görə Nalçıq şəhərində keçirilən antiterror əməliyyat zamanı silahlı şəxslər məhv edilib. Hətta əməliyyatdan bağlı görüntülər də paylaşılıb. Rusiyanın cənubundakı Nalçıq şəhərində keçirilən antiterror əməliyyatı zamanı iki silahlı məhv edilib. Bu barədə ölkənin Milli Antiterror Komitəsinin informasiya mərkəzindən məlumat verilib. Qeyd olunub ki, cinayətkar dəstənin üzvləri beynəlxalq terror təşkilatının tərkibinə daxil olublar. Onlar Kabardin-Balkar Respublikası ərazisində bir sıra diversiya və terror aktı törətməyi planlaşdırırmışlar. Qurum əməliyyatın görüntülərini də paylaşıb. Xatırladaq ki, Kabardin-Balkar Respublikasının paytaxtı Nalçıqda Rusiya təhlükəsizlik qüvvələri ilə bir qrup yaraqlı arasında silahlı qarşı durma olub. Bununla əlaqədar Nalçıqda və Çerekski rayonunda antiterror əməliyyatı rejimi tətbiq edilib. İlkin ehtimala görə quldur dəstəsinə 12-yə qədər yaraqlı daxildir. Davam edirik. İst petrol yanacaq doldurma məntiqəsində satılan yanacaqla bağlı sosial şəbəkələrdə paylaşılan məlumatlarla yəqin ki, rastlaşmısınız. Həmin məsələ ilə bağlı Sokar Petroleum açıqlama yayıb. Məlumat nədən ibarətdir? İzləyək. İS petrol yanacaq doldurma məntəqəsində satılan avtomobil yanacağı ilə bağlı sosial şəbəkələrdə yayılmış informasiya ilə əlaqədar Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyəti məlumat paylaşıb. Bildirilib ki, Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyəti 11 aprel tarixində İS Petrol MMC rəhbərliyi tərəfindən qəbul edilən yanacağın keyfiyyəti ilə bağlı narahat edici məlumat alan kimi məsələni nəzarətə götürüb. Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyəti olaraq bizim üçün ən vacib məsələ müştəri məmnuniyyəti olduğundan yaranmış texniki problemin nəticəsində sürücülərə dəymiş bütün maddi məsuliyyəti öz üzərinə götürüb. Məlumatda o da qeyd olunub ki, 11 aprel tarixində İS Petrol MMC-yə məxsus Əhmədli filialındakı yanacaq doldurma məntəqəsindən bir neçə saat ərzində yanacaq dolduran sürücülərin problemləri qeydə alınıb və onların qısa müddət ərzində aradan qaldırılacağı bildirilib. Yol mədəniyyəti deyirlər, amma təəssüf ki, Qıstafanın Poylu kəndinin yolları üçün bu sözü demək mümkün deyil. 3500 sakinin yaşadığı kətdə yollar elə vəziyyətdədir ki, vətəndaşların dili ilə desək, ərazidən keçməyə gəmi lazımdır. Bəs bu acınacaqlı mənzərəni aidiyyat qurumlar niyə görmür? Sujet izləyək. Yolda bax bu günlədir. Maşınlar zayhala düşür. Bax, adi ölüyü aparmaq mümkün deyil. Hələ indi yaxşıdır, biraz quraqlıqdır. Hə, quraqlıqdır. Quraqlıqdır. Buraya yağış yağanda bunu olur gölməçə.
Bir neçə dəfə kənd cəmaatı öz pulundan bunu kırla mırla remont eləyiblər. O da alınmayıbdı. Yağış yüyüb aparıbdı. Gəmi lazımdı, ya bir kater lazımdı oradan keçməyə. Yağış yağanda dizə qədər su basır. Söhbət Axstafanın 3500 sakini olan Poylu kəndindən gedir. Palçıqlı və gölməçəli yollar insanları təngə gətirib. 55 il bundan qabaq bir dəfə asfalt tökülüb, yarı-yarım çıx. 55 il bundan qabaq. Vəssalam. Demək olar ki, zol vəziyyətindədir. O əsas da bax bizim bu küçə. 300 metrə oradan su gəlir buraya. Bir də 200 metrə də oradan. Hamısı gəlir, yığılır buraya. Təcili yardım çağırırsan, deyir o küçələr bərbaddır. Biz əziyyət çəkirik, ona görə çətinliklə gəlir. Elə olur, heç gəlmir də. Bunun çıxacaq olmasa, biz qalırıq suyun içində. Evlərin o kürsüsü də batır. Marşrut orada düzgün işləmir. Məcbur yağışlı havalarda biz taksi çağırmalıyıq. Onu bilə tapa bilmirik. Yəni bu qədər yolu biz aşağı magistral yola getməliyik bu uşaqla. Hər gün paltar yuyuruq. Ayaqqabı, paltar, palçıqda heç getmək olmur. Çox çətindir. Getdim müraciət elədi ki, çox bir kredit verirlər bura. Tək buradır. Bizim qəbristanlığın yolu hər yer elədi. Baxan yoxdur. Allah göstərməsin. Yəni kimsə rəhmətə gedəndə yağış yağında aparmaq mümkündür. Bugün çıxmışam sabah-sabah təkər uca buradır. Texnika dözmür. Ona görə də gələn şofer qaçır, gələn şofer qaçır. Bu küçə bir də gedir şəhid Həsən Ələndən var. Onun adları. Bu küçə ondan da betər. 20 ilə yaxındır bələdiyyə sədri işləyən Alı Məmmədovun heç vaxt təmir üzü görməyən kənd yolları haqda açıqlaması belə oldu. Bələdiyyənin vəsaiti özünün icarəetmə orqanıdır. Ancaq vəsait çox azdır. Texnika bahadır. Texnika bir günü 200 manata gəlir texnikanın. Başçının gələndə, kəndə gələndə görüşündə dedik, məsələ qaldırdıq. Dedi, dövlət proqramına saldırıram asfalt çəkmək üçün müəyyən əsas yolları köməkli eləyərik dedi. Bəs xırlanmasını, hamarlaşmasını qredir vasitəsində etmək olar mı? Hə, onu bəli, olar. İndi biraz vəsait düzəlsin, 2-3 aya şey eləyərik. Bir ətək pul verib ev alıblar, amma çıxarışı hələ də əldə edə bilmirlər. Söhbət paytaxtın Nizami rayonu Mehdi Abbasov küçəsində yerləşən binaların birindən gedir. Sakinlər deyir ki, 5 ildir bina təhvil verilsə də onlar sənədlərini ala bilmirlər. Bu azmış kimi vətəndaşların iddiasına görə onlardan çıxarış veriləcəyi adı ilə toplanan pullar da mənimsənilib. Paytaxtın Nizami rayonu Mehdi Abbasov küçəsindəki bu binanın sakinləri elə binanı tikən mənzil tikinti kooperativindən şikayət edirlər. Sakinlərin sözlərinə görə artıq 5 ildir ki bina təhvil verilsə də, onlar hələ də mənzillərinə çıxarış ala bilmirlər. Kupçalarımız verilmir, insanlardan 170 manat alladıb aldılar, pullarını qaytarmırlar, kupça adı ilə alıblar. Binamız bərbat vəziyyətdədir, qarajımızı çıxıb çəkə bilərsiniz, damıb tökülür. İllərlə su tökülür, baxmırlar, mansartımızın qeyri-yaşayış sahəsi olması, yaşayışımı cəmaata satıb fövqəladə hal qəbul etmir. Biz 5 ildə artıq bu mənzili almışıq, yəni alan vaxtda da bizə söz verdilər ki, artıq 3-4 aya, 5 aya biz sizə kupça verəcəyik. Artıq 5 ildir, yəni kupça yoxdur. Hər dəfə komendantdan da soruşanda, ya ofisdən kimlənsə danışanda deyirlər ki, bəs narahat olmayın, həll olacaq, səbirli olun. Binanın özündə problemlər var, sakinlər çıxarışlarını ala bilmirlər. Məsələn, heç kim bu binada qeydiyyata düşə bilməyibdir. Məsələn, mən öz valideynlərimin qeydiyyatındayım, evində qeydiyyatındayım. Yoldaşım öz valideynlərin evində qeydiyyatındayım. Məsələn, bizim uşağımız heç arada qeydiyyatda deyil. Bundan başqa, məsələn, kimsə istəsə ki, bu bina mənzillərini siqortalasın, hüquqi bir sənəd yoxdur ki, əlində geçsin, onu siqortalasın. Ağrıcı da bir çıxartılar problemi ki, mansartlar qeyri-qanuni sizə satılıb, ona görə də fövqəladə onu qəbul eləmir, sizə sənəd verilməyəcək. İndi biz tələb edirik ki, ya bu mansartları kimə satılırsa, onlardan biri mənim, elə mənə də satılıb. Pullarımız qaytaraq, biz gedək başqa yerə, cəmatın sənədləri verilsin. Əgər problem ondadır. Nə onu eləyirlər, nə bunu eləmək istəyirlər. 2 il yarım bundan qabaq burada mənzil aldıq. Biz bilmirdik buranın binanın texniki bir sahəsi olduğunu, buranın yaşayış üçün nəzərdə tutulmadığını bilmirdik. Balkonun çıxış hissəsini belə qeyd elədilər ki, biz pəncərədən çıxırıq. Ha? Onu da o qədər əhəmiyyət daşımadı da bizim üçün. Əgər işdə birdən qərar verilsə ki, misal üçün burada biz məskunlaşmamalıyıq, yaşamamalıyıq, biz razıyıq. Qəyb ödənişimizi eləsinlər, bu günə kimi bura çəkilən nə xərci varsa hamısını bizə versinlər, biz köçək başqa bir evə.
bulaq kimi göydən su damır, şapbaşap damır. Və bizim hal-hazırda bu binada bir hadisə baş versə, bizim heç bir həyəcan siqnalımız, yanğın söndürmə avadanlıqlarımız işləmir. Səbəbi su damdı burada, göstərilər qoydular, hal-hazırda sönülü vəziyyətdədir. Bax, bizim bu kabellərimizin baxsa saynısı budur. Hələ biz yaxşısını göstəririk. Orada işitlərin hamısının qabağı bu fəson dəmirlərlə maskalanıb. Bunun sabahla kim garanti verə bilər ki, bu alışıb yanmayacaq? Çıxarış şirkət bu işlə məşğuldur. Tez bir zamanda həllini tapacaq, tez bir zamanda da veriləcək qutçalar. Və bu sakinlərə olan təzyiqlər nə ilə alaqalı? Valla sakinlərə mən təzyiq olduğunu görməmişim. Qutçaların verilməsi istiqamətində işlər gedir. Vaxt deyirlər, nə vaxta? Vaxt deyilməyib, yox. Vaxt deyilməyib. Məhsuldarlıq aşağı düşdüyü üçün balın qiymətinin bahalaşacağı gözlənilir. Astaralı fermerlər deyir ki, arı ailələrinin xəstəlik səbəbindən məhv olması da bahalaşmaya təsir edəcək amillərdən biridir. Bəs ötən ilə nisbətən qiymət nə qədər qalxacaq? Sujet izləyək. Bu il Astarada arıçılıq məhsullarının qiymətində artım gözlənilir. Buna səbəb olaraq məhsuldarlığın aşağı düşməsi və arıların xəstəliklərə yoluxaraq tələf olması göstərilir. Təqribən haradasa bir 100-ə yaxın arı ailəsi var. Onlardan haradasa bir 8-10 arı ailəsi deməli, ölüb, sıradan çıxıb. Bu da şübhəsiz ki, aclıqdan olmayıb. Bu ancaq gənələrin təsirindən onlar ölüblər və bir də ki, bu illəri havalar biraz, keçən ilin içi ilə nisbətən hava bu illəri bir haradasa 2-3 dərəcə artış şaxda oldu. Bu da arı ailələrinin ölməsinin, bəzilərinin ölməsinin səbəb olur. Keçən il 20-25 manat arası satmışıq. Bu il isə? Bu il ola bilsin 3 manat, 5 manat bahalı olsun. Çünki arı qırımı var, məhsuldarlıq. Məsəl üçün, keçən il biz bu vaxtı arıları aparma 5 ayın 5-i 10-u aparmışdıq masallı zonasına, yəni qara yoncaya, yoncalığı aparmışdıq və orada inkişaf güclü inkişaf olurdu. Artıq bu ayın 15-indən nektar gəlməyə başlamışdı keçən il. Amma bu illəri bu ümid çox ümidsizlikdir, çünki ot hələ qalxmayıb, çiçəklər açmayıb, yəni çox gecikir bu iki il. 50%-a yaxın arılarda itkilərimiz var. Dərmanların keyfiyyətli olmaması ilk növbədə yəni gənə xəstəliyin olmasıdır ki, bu cür arılarda itkilər var. Hal-hazırda Astara rayonunda arı sayı 30% demək olar ki, itki var. Bal qiymətinə də təsir eləyəcək. Ona görə əsasən ki, dərmanlar, preparatlar hamısı indi fərqli qiymətlərdir. Qiymətlər arıçılar onları çatdıra bilmədiyi üçün qiymətlər təsir olunacaq. Keçən il balın qiyməti 20-25 manat idisə, bu il olacaq 30-35 manat, 40 manat arasında olacaq. Və sonda aprelin 12-si və 13-ünə gözlənilən hava şəraiti açıqlanıb. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, bugün axşam saatlarından hava nisbətən dəyişsə də sabah gün ərzində külək zəifləyəcək. Aprelin 12-si və 13-ündə Bakı-Bakışırın yarımadasında hava şəraiti dəyişkən bulutlu, əsasən yağmursuz olacaq. Lakin 11-dən 13-də keçən gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimal olunur. Arabir gücünə şimal-qərb küləyi 12-si gündüz zəifləyəcək. 13-ü gün ərzində mülayim cənub küləsəcək. Havanın temperaturu günortə saatlarında 14-19 dərəcəsində olacaq. Bölgələrdə də 12-si və 13-ü gün ərzində əsasən yağmursuz hava şəraiti proqnozlaşdırılır. Lakin 11-dən 12-də keçən gecə bəzi yerlərdə yağıntılı olacaq. Yüksək dağlıq ərazidə qar yağacağı ehtimalı olunur. Mülayim şərq küləsəcək. Havanın maksimal temperaturu Aran rayonlarında 20-25, dağlıq ərazidə isə 3-8 dərəcə isti olacaq. Belə hörmətli izləyicilər, buraxılışımızın sonuna gəldik çatdıq. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azərspace Pay vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür.
Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom 10-cu, Setinet'de 18-ci, Connectivity'de 2-ci, KTV'de Alok yayımında 12-ci, Rəqəmsal yayımında ise 22-ci kanalda, Ailə TV'de ise IP yayımında 8, Rəqəmsal yayımında 17-ci, Alok yayımında 31-ci kanalda bizə baxa bilərsiniz. Baktiva TV Plus'da da yayınlanır, odur ki, axtarış verməklə kanalımızı tapıb izləməyə devam edin. Diqqətiniz üçün çox sağ olun, gecəniz xeyrə qalsın.